Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Xalq artisti Eyüp Yaqubov fikirləri ilə diqqət çəkir. Xəbər verilir ki, zarafat bir yana verilişində qonaq olan xalq artisti musiqilərimiz haqda qalmaqalda çıxışı ilə yadda qalıb. Rəşid Behbudov, Müslüm Maqamayev, böyük sənətkarlar musiqinin bugünkü vəziyyətini görsəydilər, yəqin ki, dəhşətə gələrdilər. Ürəkləri partlayıb yenidən ölərdilər deyə xalq artisti çıxışında bildirib. Onun fikirləri sosial şəbəkələrdə maraqla qarşılanıb. Siyəzən rayonunda 2 yaşlı uşaq avtomobildə yanaraq ölüb. Xəbər verilir ki, hadisə rayonun Böyük Həmiyə kəndində qeydə alınıb. Kənd sakini 2023-cü il təvəllüdlü Bayramlı Seymur Hüseynoğlu yaşadıkları evin həyətində atasına məxsus Vaz 2107 markalı avtomobildə oynamaq məqsədi ilə daxil olub. İlkin ehtimala görə avtomobil daxilində baş verən qısa qapama nəticəsində yanıb. Bədbəxt hadisə nəticəsində Bayramlı Seymur dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. Qeyddəki ad soyad şərt edildi.